Hazırda iqtisadi əməkdaşlığı özündə ehtiva edən altılıq platformanın reallaşması istiqamətində müzakirələr gedir. Təbii ki, regionda sülh əməkdaşlığı istəyən ölkələr belə bir platformanın reallaşmasında maraqlıdır. Ankara'dan İrəvana altılıq platformasına qoşulmaq qarşılığında sərhədlərin açılması, blokadanın aradan qaldırılması kimi təkliflər verilib. Ekspertlər hesab edir ki, İrəvan bu təklifə müsbət cavab vermək məcburiyyətindədir. Ermənistan üçün bugün artıq digər imkan pəncərəsi yoxdur və Ermənistanın ümumilikdə bu platformaya qoşulmaması onun yenidən özünü təcrid etməsi və blokadaya salmasıdır. Ermənistan artıq 3+3 formatını qəbul edib ora qoşulmaqla eyni zamanda özünün iqtisadi tərpənişi üçün heç olmasa bir addım atmış olacaq. Ekspertlər bildirir ki, bu həm regionda iqtisadi əlaqələrin, həm ticari münasibətlərin inkişaf etməsi, həm də təhlükəsizliyin, sabitliyin, sülhün təminində vacib addımdır. Politoloq Murad Sadəddinov da hesab edir ki, altılıq platforması Ermənistana tanınan bir fürsətdir. Ekspertlərin sözlərinə görə Ermənistan rəhbərliyi revanşist düşüncələrdən əl çəkərsə, bu layihə onun qurtuluşu ola bilər. Ermənistan rəhbəri də başa düşür ki, Cənubi Qafqazda artıq onlar üçün yeganə alternativ Türkiyə və Azərbaycanla normal münasibətlər qurmaqdır. Azərbaycanın irəli sürdüyü sülh platformalarına qoşulmaqdır və Türkiyədə açıq aydın bunu bildirib ki, o zaman ki Ermənistan Azərbaycanın təkliflərini qəbul edəcək, Türkiyədə əlindən gələn bütün imkanlardan istifadə edib, o cümlədən sərhədlər açılacaq və qoşulacaq və bu təşəbbüsü dəstəkləyəcək. Siyasi şərhçilərin fikrincə, altılıq platformasının Avropa İttifaqı kimi perspektivli olacağını demək tez olsa da, bu əməkdaşlıq formatı regionda sülh və təhlükəsizliyin dayanıqlı olmasını təmin edə bilər. Ermənistanın bu platformaya qoşulması isə yalnız onun xeyrinədir və bu bir şərtlə mümkündür. Ermənistan işğalçılıq niyyətindən ərazi iddialarından əl çəkməli və qonşu dövlətlərin ərazi bütövlüyünü tanımalıdır. Nilufər Səlim, Zaur Əliyev, Space Xəbər.